Ve dostlar, an 21'inde biz canlı efir dolarken bir tamaşaçımız bizim söhbət pəncərəsində bir rəy yazmışdı. Dostlar məndən xahiş və tələb elədilər ki, o barədə sizə deyim, danışım. 21-i deməli avqust 2023-cü babayı vaxtınız olanda sizə baxarsınız, rus dilində yazıbdır. Deməli, orada bir hadisədən yazır. Onu mən mütləq buradan deməliyəm sizə. Çünki həm elə dolaşlar xahiş ediblər, həm də görürəm ki, doğrudan da ibrətamiz bir hadisədir. Bir neçə bundan öncə, 2020 dolu, 21 dolu, Kazanda Çelyabinsk deyəsən, Çelyabinskdə bir hadisə olubdu. Bir Tatar balası, Kazandan olan bir nəfər əskər, Çelyabinskdə hərbi xidmətdə olarkən, onu özündən əvvəl xidmət edən, o starıq deyirlər ruslar, əskərlər, alçaldırlar, təhqir edirlər, onun başını soxurlar unitaza, əskəri, o Tatar balasını. Başını saxırlar unitaza, möhkəm döyürlər. Təbii ki, həm də zorluyurlar. Çünki o zaman onun düz bağırsağında sperma aşkarlanır. Bu adam neyini bu uşaq? İlk anda əlinə silah düşən kimi adam indi gedir qaravula, nə bilim, posta çıxır. Silah düşən kimi əlinə götürür silahı. Komandir də başda olmağına 11 nəfər onu incidənlərin hamısını öldürür. Güllələyir. İlk imkan düşən kimi əlinə silah düşən kimi götürür gəlir 11 nəfərin hamısı komandiri başda olmağına hamısını güllələyir. O zaman birisində baş vermişdi. O zaman Tataristanın prezidenti şəxsən özü bu işə nəzarət alır. Tataristanın ən güclü vəkillərin çağırır, pullarını verir, göndərir, Çelyabinskdəki uşağı müdafiə edir. O rəy yazan qardaşımız bunu yazandan sonra sual verir ki, tərtərdə bu qədər adama işkəncə veriblər. Bunlar hələ indi intiqam və qisas almadılar, bu məlum, bunu siz də deyirsiniz, başa düşdük. Ki, niyə görə? Amma sonradan bu adamların qayıdıb, onları alçaldan, onlara işkəncə verən, onları zorlatdıran adamların rəhbərliyi altında işləmək, bu ləyəqəsizlikdən və şəxsiyyətsizlikdən xəbər vermirmi? Deyə bir sual qoyur bura. Sizin də fikirləşirsiniz. Və o qardaş onu yazan qədər Rusca yazıb, o da yana-yana yazır ki, fikirləri deyir ki, adam bir Azərbaycanlı kimi doğrudan utanır Xəzərə səkir. Deyiniz olur ki, burada Tatar balası, onun başını çox yoxa unitaza salıb döyən və alçaldan adamları 11-in də gülləliyib öldürdü. 11-in də. Və bütün Tataristan qalxdı ayaq üstə. Bütün Tataristan qalxdı ayaq üstə, prezident şəxsən sahibisi uşağa bütün vəkilləri göndərdik, gedin onu müdafiə edin. O mənim millətimin şərəfli evladıdır ki, şərəfin qorub düz eləyib. Bizdə təbii ki, elə bir addım atılmayıb, amma qayıdıb onu zorlayan, ona işkəncə verən, ona lom soxan, onu qadının, qızının qarşısında alçaldan, cəmiyyətdə alçaldan, ona fizik işkəncə verən, özü və yaxud da belə deyək də, əgər doğrudan olanın şəxsiyyəti varsa, onun zabit əskər qardaşını öldürən, öldürdürən, zorlatdıran adamın rəhbərliyi altında işləmək nə dərəcədə əxlaqidir? Oraya yazan qardaşımızın sualı belədir. Bu nə dərəcədə doğru və düzgündür, nə dərəcədə kişi ləyəqətinə, şərəfinə uyan şeydir və millətimiz haqqında olduqca bədgüman fikirlərə düşür yazı sahibi, müəllifi. Ki, mən utanıram Azərbaycanlı olduğuma görə. Biz niyə biləyik? Niyə Tatar balası alçaldırmış, təhqir olunmuş ləyəqətinə görə
göz kırpmadan 11 nefere gülleleyip öldürür. Yani ilk silah düşen kimi. Bizimkiler ise gelirle tezeden aylık 600-500 bin manat maaşa göre onu dünen alçaldan adamın rehberliği altında işleyirler. Ve belirleri minlerlendir. Onlar berp olublar işleyirler. Sanki hiçbir şey olmayıbdı. Hemen müdafiye naziridir. Hemen korps komandirleridir. Maiz Barakhtarov da yerindedir. Hikmet de yerindedir. Hilal Nəzəfov da yerindedir. Mən burada fərdi ad seçib kimlərsə hədəf etmə fikrində deyiləm. Bu, ümumi bir, ümumiləşdirilmiş məsələdir. Bu, bizim millətin böyük problemidir. Şəxsiyyət problemi. Bu adamlar qisas almadı, almadı, bildik. Mən həmişə özümdə demişəm ki, burada söhbət dövlətdə gedir. Çelyabinskdə dövlətdir. Orada da əsgər dövlətin ordusunda xidmət edirlər. Uşağı döyürlər, başını sallırlar, onu təzaya incidirlər vəsair vəsair. Amma uşaq intiqam alır. Götürür avtomatı 11 nəfər gülləliyir. Biz demirik güllələsin bizdəkilər. O rəy yazan qardaşımız çox haqlı olaraq soruşur ki, bəs yaxşı bunu təzədən qayıdıb, onun başına boynu açan adamın rəhbərliyi altında yenidən işləmək fikrinə düşməsi nə deməkdir? Bu hansı kişilikə, bu hansı əxlaqdan, bu hansı ləyəqətdən xəbər verir, kimdir bu adamlar? Doğrudan da millətimizin çox böyük qüsurudur, çox böyük.